Bugün dünyada itkinlərin anım günüdür. Problemin həssas və humanitar xarakterli olması nəzərə alınaraq BMT Baş Assambleyası 21 dekabr 2010-cu ildə qəbul edilmiş qətnamə ilə hər ilin 30 avqust tarixinin Beynəlxalq İtkinlər Günü kimi qeyd edilməsi qərarı alınıb. Hazırda silahlı münaqişələr zamanı dünyada 239.700 nəfər itkin düşmüş şəxs kimi qeydiyyata alınıb. 30 ildən çoxdur ki, itkin vətəndaşlarının taleyindən heç bir xəbər ala bilməyən ölkələrdən biri də Azərbaycandır. Birinci Qarabağ müharibəsi nəticəsində 4000-ə yaxın vətəndaşımız itkin düşmüşdü. Ermənistan onların taleyi ilə bağlı bizə məlumat verməlidir. Ermənistan hərbi cinayətkarları tərəfindən qətlə yetirilmiş 12 mülki şəxsin qalıqları 2021-ci ilin aprel ayında işğaldan azad olunmuş Kəlbəcər rayonunun Başlı Bel kəndində kütləvi məzarlıqda tapılıb. Beynəlxalq hüquq və BMT nizamnaməsinə əsasən Ermənistan dövlət səviyyəsində Azərbaycana qarşı hərbi təcavüz və digər ağır cinayətlərə görə məsuliyyət daşımalıdır. Gözü yollarda qalan yüzlərlə ailə 30 ildən çoxdur ümidlə gözləyir. Doğmalarının qalıqlarının tapılması ümidinə. Çünki onların tək təsəlli və təskinli yeri doğmalarının məzarlarının olmasıdır. Füzuli rayonunun aşağı Əhməd Bəyli kəndində itkin düşüb. 94-cü ildə Fətullayev Bəxtiyar Abdullaoğlu. Xahiş edirəm o təşkilatlardan, o deyir, bizim şəhidlərimizin məzarını bizə disinlər. Mənim oğlum Abbas Beypudoğlu Zəngilan rayonunun Qazancı kəndində itkin düşmüşdü 1992-ci ildə və 32 ildir mən onun yolunu gözləyirəm. 32 ildir. 18 yaşı var idi. Yoldaşımın 30 yaşı tamam oldu. Özümün isə 27 yaşım var idi. 2 evladım var. Evladlarımın birinin 3 yaşı vardı, o birisi isə 3 aylıq idi. İnşallah ki, beynəlxalq təşkilatlar bizim bu səsimizi eşidər, müraciətimizi eşidər, onların taleyələrinə aydınlıq gətirməsinə bizə yardımcı olarlar. Zəngilanın və zəngilanların müdafiəsi zamanı bu 7 polis qardaşlar Cəbrayıl rayon Dərzili kəndi ərazisində şəhid olduğu deyilir. Ermənistandan tələb edirəm ki, bizim itkinlərimizin harda dəfn ediblərsə, əgər sağdırlarsa, sağ olduqları yeri bu itkin ailələrinə və Azərbaycan dövlətinə məlumat versinlər. Mən 92-də itkin düşmüş Orucov Kəmran, Niyyətli oğlunun bacısıyam. 44 günlükdə şəhid olmuş Nuriyev Salih Səxavət oğlunun anasıyam. Qardaşım 1992-ci ildə Fərrux Hüseynində itkin düşüb. Atam nə qədər axtarışa verdi, qardaşıma bir xəbər çıxmadı. İllərdir beynəlxalq humanitar hüququ heçə sayan Ermənistan itkin düşmüş şəxslərin taleyi və kütləvi məzarlıqların dəqiq yeri haqqında məlumatları gizlədərək törətdiyi hərbi cinayətlərin, vəhşiliklərin gün işığına çıxmasını qarşısına alır. Əslində onlar nə qədər faktları gizlətməyə çalışsalar da, Azərbaycan dövləti bu məsələyə xüsusi həssaslıqla yanaşır. Azad olunmuş ərazilərdə aparılmış qazıntılar zamanı 18 kütləvi məzarlıq aşkarlanmış və həmin məzarlıqlardan 169 şəxsə aid olduğu ehtimal edilən meyit qalıqları eksumasiya edilib. Həmin meyit qalıqlarının eyniləşdirilməsi prosesində onlardan 59 nəfərinin 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərə aid olduğu müəyyənləşdirilib. Bununla yanaşı Ermənistanın işğalından azad edilmiş ərazilərdə aparılmış geniş miqyaslı tikinti quruculuq işləri nəticəsində 259 şəxsə aid meyit qalıqlar aşkar olunaraq eksumasiya edilib. 16 nəfər itkin şəhidin şəxsiyyəti eyniləşdirilib. Həmçinin 1-ci Qarabağ müharibəsi zamanı şəhid olmuş və naməlum şəhid məzarlarından 185 nəfərə aid meyit qalığı eksumasiya edilib. Naməlum məzarlıqlar üzrə 74 itkin şəhidin şəxsiyyəti eyniləşdirilib. Bugünə dək ümumilikdə 613 şəxsə aid meyit qalıqları aşkar edilərək götürülüb. 1-ci Qarabağ müharibəsində itkin düşmüş şəxslərdən 149 nəfərin şəxsiyyəti eyniləşdirilərək ictimaiyyətə açıqlanıb. Şəlalə Ağaşirinova, Elvin Zeynalov, ATV Xəbər.